Hər vaxtınız xeyir, inşallah ki, yaxşısınız. Deməli, bir məsələ ilə bağlı qeyd edim ki, müdavimlərin xronologiyada çətinlik çəkməsi ilə bağlı. Bilirsiniz ki, tarixdə xronoloji hadisələr çox düşür. Yəni, oxşarlıq və yaxud da daha əvvəl baş vermiş hadisə, daha sonra baş vermiş hadisə, bunları necə yadda saxlamaq lazımdır? Ümumiyyətlə, belə qeyd edim ki, hər kəsin bir öyrənmə metodu var. Yəni, bunun üçün metakognitiv biliyiniz çox güclü olmalıdır ki, özünüzü tanıya biləsiniz ki, məsələn, necə etsəm daha yaxşı yadımda saxlaya bilərəm. Və belə bir şey tövsiyə edə bilərəm ki, ümumiyyətlə hadisələri, istər xronoloji olsun, istər ərazi baxımından olsun, xəritə üzərində təhlil edərək öyrəndiyiniz zaman o hadisələr daha yaxşı yadınızda qalır. Beləliklə, həm xəritəni yadda saxlamış olursunuz, həm xronologiyanı, həm də ərazini. Və təbii ki, öyrəndiyiniz mövzularda çalışın ki, daha çox müqayisəyə yer verin.